Qaradağ Şüşə Zavodu Açıq Səhmdar Cəmiyyətinin özəlləşdirilməsi istiqamətində işlərə başlanılıb. Belə ki, bu məqsədlə zavoda media tur təşkil edildi. Müəssisə haqqında media nümayəndələrinə məlumat verildi. ASK Şüşə MMC 2018-ci ilin fevral ayında təsis edilib. Müəssisə 11,6 hektar ərazidə yerləşir. Əsas iqtisadi fəaliyyəti qida sənayesində istifadə edilən şüşə qabları istehsal etməkdir. Əridilmiş xamma xüsusi qablar vasitəsilə şəkilləndirilir və gördüyünüz peçdə bişmə mərhələsi üçün yola salınır. Son mərhələdə buradan xüsusi cihazlar vasitəsilə yoxlanılır və yararsız olan məhsullar yenidən istehsala ötürülür. Məhsulların birinə baxdıqda biz burada məhsulda defekt müşahidə edirik. Belə ki, onda hava var. Bu da qidalar üçün zərərli ola bilər. Buna görə də yenidən istehsala ötürülür. Müəssisədə 200-dən çox insan daimi işlə təmin edilib. Demək, bizdə 120 tonluq sobadır, nalvari sobadır, regenerativ tipli sobadır. Burada hal-hazırda istehsal etdiyimiz məhsullar Azərbaycan, yəni demək olar ki, bütün nöqtələrinə bizim istehsal etdiyimiz məhsullarımızı göndəririk. İstehsal prosesimiz çox yüksək səviyyədə gedir. Hal-hazırda 90%-dən yuxarı istehsal gücümüz vardır. Avadanlıqlarımızda və yaxud da ki, yəni ehtiyac istəyən heç bir problemimiz yoxdur. İstehsalımız fasiləsiz istehsaldır və heç bir çətinliyimiz yoxdur. Xammal bizə əsasən deyək ki, Rusiyadan, Kvarşkumu Rusiyadan gəlir, sonra isə İrandan alınır. Digər məhsulları yerli istehsaldan götürmək olur. Yəni orada təbaşir və yaxud da gil torpaqdırsa, onlar bizim özümüzdə yerli istehsalda vardır. Avadanlıqlar bizdə demək həm İtaliya, həm də Çexiya istehsal olunan avadanlıqlardır. Ehtiyac hissələri də, yəni həmin avadanlıqda aldığı müddətdə ehtiyac hissəsi olaraq da onlardan götürülüb. Azərbaycan Respublikası Prezidentinin 29 oktyabr 2021-ci il tarixli sərəncamı Azərbaycan Sənaye Korporasiya Açıq Səhmdar Cəmiyyətinin bir sıra müəssisə və obyektlərinin özəlləşdirilməyə açılması ilə əlaqədar əmlak məsələləri dövlət xidməti tərəfindən müəssisənin özəlləşdirilməyə hazırlanması istiqamətində işlər davam edir. Mövcud qanunvericiliyə uyğun olaraq müəssisədə özəlləşdirmə komissiyası yaradılıb. Müəssisənin inventarlaşma işləri həyata keçirilib və müstəqil qiymətləndirici şirkətinin iştirakı ilə nizamlama kapitalı müəyyən olunmuşdur. Hazırda yeni hüquqi şəxs olaraq Qaradağ Şüşə Zavodu Açıq Səhmdar Cəmiyyəti təsis edilmişdir. Səhmdar Cəmiyyətinin səhmləri 35.950.630 manat olaraq hər birinin nominal dəyəri 2 manat olmaqla 17.975.315 səhm buraxılmışdır. Bildirmək istərdik ki, zavodun yenidən qurulması və gələcəkdə inkişafın təmin olması məqsədilə qanunvericiliyə uyğun olaraq investisiya müsabiqəsinin keçirilməsi ilə bağlı müvafiq qərar verilmişdir. Bununla bağlı əlavə məlumat vermək istərdik ki, Səhmdar Cəmiyyətinin səhmlərinin 15%-i güzəşli şərtlərlə əmək kollektivinə, 85%-i isə investisiya müsabiqəsinə yönəldiləcəkdir. Zavod regionda Şüşə tar istehsalı sahəsində ən böyük müəssisələrdən biridir və Qaradağ Şüşə Zavodu logistik baxımdan da çox əlverişli mövqeydə yerləşir. Gündə 120 ton maya şüşə istehsalı təşkil edir müəssisənin istehsal gücü. Əmlak məsələ dövlət xidməti tərəfindən bildirmək istərdik ki, bütün zəruri dəstək göstəriləcək və ətraflı məlumatlar müəssisə haqqında təqdim olunacaqdır. Qeyd edək ki, Qaradağ Şüşə Zavodu Açıq Səhmdar Cəmiyyətinin investisiya müsabiqəsinə çıxarılması barədə 30 gün əvvəldən dövlət xidmətinin rəsmi saytında və özəlləşdirmə portalında məlumat yerləşdiriləcək.